Azərbaycan Respublikasının xalq artisti Cahangir Cahangirov öz yaradıcılığında operadan tutmuş kütləvi mahnı kimi müxtəlif janrlara müraciət etməsinə baxmayaraq, o, xor musiqisinə daha çox üstünlük vermişdir. Xor musiqisi və klassik simfonik yaradıcılığının əsas sahəsini təşkil edir. Onun xor üçün yazdığı əsərlər Azərbaycanda xor sənətinin inkişafında böyük rol oynamışdır. Bir sıra Azərbaycan xalq mahnılarını xor üçün tərtib edərkən o özünün fərdi üslubunu yaratmağa müvafiq olmuşdur. Cahangirov xalq musiqisinə dərin rəğbət bəsləyirdi. Onun yaradıcılığında xalq musiqisinin tərtibinə tez-tez rast gəlmək mümkündür. İtəyi yəmsmonunun aktuallığı, milli musiqi ilə sıx əlaqə, melodik dilinin aydınlığı, ifadəliliyi, parlaq, optimistik Cahangirov musiqisinin əsas xüsusiyyətlərindəndir. Onun yaradıcılığında diqqəti cəlb edən xüsusiyyətlərdən biri də vokal janrına, xüsusilə xor sənətinə olan münasibətidir. Melodikanın lirikliyi, həzin və axıcılığı da məs vokall musiqisinin sæcəvi xüsusiyyətlərindəndir. Cahangir Şirqəs oğlu Cahangirov 1921-ci ildə Bakının Balaxanı kəndində neftçi ailəsində anadan olmuşdur. O hələ məktəbdə təhsil alarkən musiqi ilə maraqlanmış, xorda oxuyub tarda çalmış və öz fəaliyyət musiqi dərnəklərində fəal iştirak etmişdir. 1937-ci ildə Bakı Musiqi Texnikumunun Musiqi nəzəriyyə şöbəsinə daxil olmuşdur. Burada təhsil aldığı müddətdə o, rus və Qərbi Avropa klassiklərinin əsərləri ilə yaxından tanış olmuşdur. Həmçinin Üzər Hacıbəyov yaradıcılığından, Azərbaycan xalq musiqisinin əsasları ilə klassik musiqi prinsiplərinin uzaqlaşmasını öyrənir. 1940-cı ildə Cahangir Cahangirov Azərbaycan Dövlət Konservatoriyasının Azərbaycan Xalq Musiqi Şöbəsinə daxil olur və dahi bəstəkar Üzeyir Hacıbəyovun rəhbərliyi altında milli folkloru öyrənir. Təhsil aldığı müddətdə həmçinin Azərbaycan Dövlət Filarmoniyasında mahnı və rəqs ansambllarına rəhbərlik edir. Üzəyl Hacıbəyov tərəfindən yaranmış xor kollektivləri üçün xalq mahnılarını xor üçün işləyib tərtib edir. Bəstəkar uzun müddət xor kollektivi ilə işləmişdir. Azərbaycan xalq mahnılarından olan Gül açdı bahar oldu, Nar gilə, Aman kəklik, Yar nə elədim sənə vəsair a cappella xor üçün tərtib etmişdir. Böyük Vətən müharibəsi illərində Cəhangir Cəhangirov xor üçün 416-cı diviziya partizan mahnısı və al bayraq musiqili kompozisiyasını yazmışdır. 1944-cü ildə Cahangir Cahangirovun yazdığı ilk böyük həcmli vakal simfonik əsəri olan Arazın otayında peyaması SSRi dövlət mükafatına layiq görülmüşdür. Peyamada dastanlıq elementləri müasirliklə qovuşmuşdur. Bəstəkar Hümayun Səyqə Bayatı Kürt kimi milli muğamlardan istifadə etməklə klassik forma ilə milli Azərbaycan melosunun birgə inkişafını yarada bilmişdir. 1945-ci ildə Cahangir Cahangirov Azərbaycan Dövlət Konservatoriyasının bəstəkarlıq fakültəsinə daxil olur və Orada təhsil aldığı müddətdə Cənubi Azərbaycan xalqına yaradıcılıq köməyi göstərmək məqsədi ilə Təbriz şəhərinə göndərilir. Orada o mahnı və rəqs ansamblını təşkil edir, xalq mahnılarını xor üçün tərtib edir. Eləcə də Cənubi Azərbaycan şairlərinin şeirlərinə Demokratik Azərbaycan himni Təbrizin və sər mahnılar yazır. 1947-ci ildə Nizami Gəncəvinin 850 illik yubileyi münasibəti ilə şairin sözlərinə xor üçün qəzəl və solist üçün Gülcəmalın vakal əsərini yazmışdır. 1948-ci ildə Puşkinin 150 illik yubileyi münasibəti ilə a cappella xor üçün yazdığı Soruşmama mahnısı, Mərdlik nəğməsi Qara gözlər lirik mahnıları Respublika müsabiqəsində mükafatə layiq görülmüşdür. 1950-ci ildə Təntənəli yürüüş, simfonik orkestr üçün rəqs xarakterli bayram suitatı, eləcə də Gənc tamaşaçılar teatrı üçün Molla İbrahim Xəlil, Kimyagər, Məlik Məmməd tamaşalarının musiqi yazmışdır. Həmin dövrdə Xəzər, Vətən qızları, Bahar olsun, Məhsul mahnısı Haqanənin sözlərinə Nazənin romansını yazmışdır. 1951-ci ildə skripka ilə simfonik orkestr üçün yazdığı konsertlə o konservatoriyanın bəstəkarlıq fakültəsini əla diplomla bitirmişdir. 1956-cı ildə Cahangir Cahangirov solist, xor və söyləyici üçün Dostluq mahnısı suitasını yazır. 1957-ci ildə Cahangir Cahangirov Azad operasını yazır. Operada əsarət altında olan xalqın azadlıq uğrunda mübarizəsi təsvir olunur. 1959-cu ildə dahi Azərbaycanın görkəmli şairi Füzulinin xatirəsinə Cahangir Cahangirov Füzuli kantatasını yazmışdır. Kantatada şairin poetik surəti və mülayim lirikası öz əksini tapmışdır. İnsan fikirlərini, kədərini, Məhəbbət haqqında düşüncələrini əks etdirən şeirlər kantatanın əsasını təşkil edir. 1961-ci ildə Cahangir Cahangirov Qahirəyə dəvət olunur. Orada o, folklorun toplanması, xalq mahnı və rəqslərinin harmonizə və orkestrləşdirilməsi sahəsində böyük işlər görmüşdür. 1961-1963-cü illərdə Cahangir Cahangirov Hind gözəli dramasının musiqi, Misir səfərinin təsiratı altında xalq çalğı alətləri orkestri üçün Misir lövhələri, həmçinin Koroğlu yenilmaz batalyon, dəli kör kinofilmlərinə musiqi yazmışdır. Həmin dövrdə o Mirzə Ələkbər Sabirin 100 illik yubileyi münasibəti ilə Xor, solistlər və simfonik orkestru üçün Sabir oratoriyasını yazır. Bəstəkar Sabir obrazını onun personajlarının əhatəsində yaratmışdır. Vokal simfonik əsərlər Cahangir Cahangirov yaradıcılığının əsasını təşkil edir. Bəstəkar Nəbi Xəzrinin sözlərinə xor, solistlər və simfonik orkestru üçün Azərbaycan odasını İslam səfərlinin sözlərinə xor, salis və xalqçalığı alətləri orkestri üçün hara gedir, kür axır, simfonik poema Nəsimin sözlərinə Nəsimi kantatasını yazmışdır. Xor sənətinə olan məhəbbət Cahangirov yaradıcılığının xüsusi sahəsini təşkil edir. O 1977-ci ildə salest xor və simfonik orkestr üçün partiya odasını a cappella xor üçün konsert Səncavinin sözlərinə Aratoriya 59 adlı əsərləri yazmışdır. Cahangirovun yaradıcılığında mahnı janrı da xüsusi yer tutur. Zəhmət mahnıları, vətənpərvər qəhrəmani mahnılar, lirik mahnılar, satirik mahnılar, uşaq mahnıları və s. onun yaradıcılığında xüsusi yer tutur. Məsələn, lirik mahnılardan Nazənin Gözlərin, şən mahnolardan Gül gözəlim, bahar nəğməsi, çiçəklər, rəqs xarakterli Xəzər, sakit xarakterli Dan ulduzu, bir də mən, zəhmət mahnalarından Mərdlik nəğməsi, xor üçün məhsul və s. buna misal ola bilər. Cahangir Cahangirov öz yaradıcılığında uşaqlar üçün də mahnılar yazmışdır. Məsələn, Pioner görüşü mahnısı, dəniz mahnısı, mahnı və rəqs, düşərgə mahnısı, gənc səyyahlar mahnısı, vətən qızları, çiçəklər və s. nümunə ola bilər. Cahangir Cahangirovun yaradıcılığında lirik obrazlarla yanaşı məğlub edilməz, mərd, dramatik musiqi obrazlarına da təsadüf edilir. Cahangirovun əmək fəaliyyəti təkcə bəstəkarlıqla bitmir. O 1954-cü ildən Azərbaycan Konservatoriyasının Xordurjoor kafedrasında əvvəl müəllim, 1966-cı ildən isə dəssent və 1978-ci ildən etibarən professor vəzifəsində işləmişdir. O Qırmızı Əmək Bayrağı ordeni ilə təltif olunmuşdur. SSR-də dövlət mükafatı laureatı Azərbaycan SSR-inin əməkdar incəsənət xadimi, Azərbaycan SSR-inin xalq artisti Cahangir Cahangirov dəfələrlə Bakı Sovetinə deputat seçilmişdir. O 1992-ci ildə vəfat etmişdir.